Azərbaycan Prezidenti İlham Əliyev və 1-ci Vitse-Prezident Mehriban Əliyeva işğaldan azad edilmiş ərazilərə səfər zamanı Xocavənd rayonunun Böyük Tağlar kəndinin ərazisində olublar. Mehriban Əliyeva Instagram hesabında bununla bağlı növbəti videonu paylaşıb. Bura Azərbaycandır. Xocavənd rayonu Böyük Tağlar kəndinin ərazisi. Baxın, necə də gözəldir bizim ölkəmiz. Bütün bu ərazini işğalçılardan qəhrəman Azərbaycan ordusu azad edib.